Yerli öz idarənin fəaliyyətində əhalinin iştirakı demokratik və inklusiv idarəçiliyin mühüm komponentlərindən biridir. Yerli və ya mərkəzi hakimiyyəti seçmiş əhalinin problemlərinin həlli tələbi ilə inzibati orqana müraciət etmək hüququ var. İnfrastruktur layihələri, tibbi və sosial yardım, büdcənin planlaşdırılmasında iştirak, bunlar vətəndaşların mer ilə ünsiyyət qurmaq, öz fikrini bildirmək hüququnun olduğu istiqamətlərin qısa siyahısıdır. Marino Radiosu, Marino sakinlərinin yerli üzv idarə ilə nə dərəcədə ünsiyyətinin olması ilə maraqlandı. Apardığımız sorğu zamanı Marino sakinlərinin əksəriyyəti bildirdi ki, yerli üzv idarə ilə yalnız tibbi yardım almaq məqsədi ilə ünsiyyətləri olub. Mən meriya 2022-ci ildə iki dəfə müraciət eləmişəm, bir dəfə də öz gözümün dərmənlərinə görə dərmənlərin pulunu köçürüblər. İkinci dəfə də indi müraciət eləmişəm, ərzəm var odundan ötürü. Yəni ki, bu Əlgədin qırağında qurumuş ağaçları sərbəst çıxartmaqdan ötürü ərzə vermişəm ki, bir kağız versinlər ki, mən onu sərbət çıxarda biləyim də nə? İndi gözləyirəm cavabını. Meriyə müraciət mən nə ki eləmişəm, heç bir problemlə qarşılaşmamışam. Biz müzakirət eləmişik meriyə məhəllənin yollarına görə. Əhalinin xahişi bizə də odur ki, məhəllədəki yollara fikir verilsin. Qazdılar, töyütlər, heç yerə düzəlmir geri. Xalq tükənə gidir, çörək alamıyor, su alamıyor, yollar pis gündədir. Xalqın xahişi odur ki, məhəllənin yollarını düzəltsinlər. Meriyə müraciət edəndə hər hansı problemlə qarşılaşırsınız? Yox, köməkləri dəyif, amma istəyirik ki, yenə də diqqətlərində olsun. Elə bir problemimiz olmuş, müraciət eləməmişim. Əgər bir problem olsaydı, müraciət eləyə bilərdim. Heç vaxt müraciət eləməmişəm, çünki heç vaxt asılığım olmuyub hələlik. Bəlkə mindən belə olacaq, o deyənmərəm. Çün mimata kolme roça çirde barayı mimagalitat operasyon gibi bir şey. Bir sansa olan zaman Meriye'ye müracaat etmişik. Meriye hemşire sektörüne gidiyor. Çok razı. Elze yazılık ve elze vazgeçilen ünsiyat tez tez müracaat etmişik. Bir defa yurttuktan ameliyat olmuşum ve onda müracaat etmiştim. Yakınlarımızın ihtiyacı var. Məsələn, bacım gözündən əməliyyat olundu. Meriyə müraciət etməli olduq. Bu ayı dolar tümə getdilər. Əməliyyat olundu. Ümumiyyətlə, Meriyədən hamı razıdır. Əlbəttə, başqa məsələlərlə bağlı da müraciət edirlər. Və nə lazım olmayıb. Ancaq bəzilərinə dərman, xəstəxana lazım olur. Bəzisinin diabeti var, bəzisinin təzifi olur. Xüsus dərmanlara ehtiyac var. Ona görə də müraciət edirlər. Meriyə yardım göstərir. Qoyla dedik, maqopiliyə sayırtot meriyiz. Zaliyan da küçür ve biya. Zaliyan kvakopili var tmizgan. Çok Allah'a müraciət etmişik lazım olur. Operasiye çok razıyam, zahmet kümeyi yedirler. Zaliyan da ameliyatlara, dermanlara yardım edirler. Çok minnettarım. Bize bile kümek ettikleri için çok razıyam. Dermanların, ameliyatların pulunu ödeyirler. Başka müraciətim olmayı. Çok ihtiyacım var idi. Tibbi baxımdan mənə kümeyi yedirler. Bir iki yıl onlar yardım göstərirler. Ərzə verdik ki, şəxs ameliyat olunur. Zeriliyara, ismi bir tane trakıya. Avant hopi kuavs, operasyaya geteba, verva getep, çün aragok saşvaleba, şeğavati gavgitsi esru, dagüek mares, gayi xanın, zaliyan kuma kopili var miska. Mən son vaxtlar yazılı şəkildə müraciət eləməmişəm, amma şifahi şəkildə bizim məktəbin problemi haqqında ikinci mavini görə bilib danışa bilmişəm, amma o birileri görmək istədim, onlar xidməti vəzifələri ilaqalar olaraq başqa kətlərə getmişdilər. Ən son meriyə müraciət etmək olar ki, 3 il bundan qabaq müraciət etmişəm, ona qədər heç müraciət etmişəm. Problem anamla bağlı idi, elə bir anam operasiya edirdilər, ona görə sağ olsun, o da dəstək oldular. Sakartolos Eyrovnuli Sabcası Sıxdomazı, Noe Jordaniya Mogasanevan, Sakartolos Mamunki de Blobis. Ehtiyac olmaq deyilmək. Ehtiyac olsa inşallah müraciət edilərəm. Müəyyən bir problem var idi, o problem həll olmasına bağlı. O da həll olmaq ərəfəsindədir. Tibbi sahədə də olur, başqa sahələrdə də olur, hər sahədə də olur. Bələdiyyələrin ictimai məlumatı praktiki olaraq yayımlanmasını, elektron idarə etmə və vətəndaşların iştirakının, hesabatlığını əhatə edən Gürcüstan bələdiyyələrinin vahid milli qiymətləndirilməsinin 2021-ci il göstəricilərinə görə etnik azlıqların məskunlaşdığı regionlarda Axalqalaqi, Notsiminda, Salqa, Bolnisi, Dmanisi, Marinoli və Qardabanidə yerli özün idarə indeksinin ümumi orta göstəricisi 21% təşkil edir. Bu isə qalan bələdiyyələrdən 8% geri qalır. Qalan 57 bələdiyyənin orta göstəricisi isə 29% təşkil edir.
Yaxşılaşma göstəricisi isə 2017-ci ilin qiymətləndirməsindən hesabat yayımlanana qədər digər bələdiyyələrdən təxminən 4 dəfə aşağıdır. Qeyd edək ki, Marinyoli yerli üzün dairəsinin indeksi 22% təşkil edir.